Möhterem kardeşler, hurafetler o kadar yayılıp ki, yaşadığımız dövrde Allah'tan gayrisine ibadet etmek o kadar adi hala gelip çıkıptır ki, artık birçok insanlar heyret içindeler. Hak hardadır, batil hardadır, bunu düzgün şekilde seçebilmirler. Bunun tarihi var. Bunun tarihine bakmanız lazımdır. Neye göre bu insanlar bugünkü günde tövhidi kabul etmek meselesinde çetinlik çekirler? İnsanlarda tövhidden çok şirk ve küfür yayılır. Bunun sebeplerine bakmanız lazımdır. Bu hutbede bunun sebeplerini tefsilatıyla zikretmek mümkün değil. Lakin size bir kısa, konkret bir meseleyi sizlere müzakir edeceğim. Birincisi, geçmiş Sovet hükümetinde olan bu devletlerde şirkin ve küfrün ve hurafetlerin yayılmasının en büyük sebebi ortaya salınan hurafi mollalardır. Ortaya salınan hurafi insanların rızkı kazanmak için başlarını katıp pullarını ellerinden almak için peyda olunmuş, ortaya salınmış mollalardır. Bunu yaxşı bilin. Bu misal çok önemlidir. Mollalar neyin ki Allah'a çağırmak, onlardan Allah'a çağırmak, ibadete çağırmak hiç eşitmek mümkündür. İlla müəyyən istisna hallarda. Ne için? Çünkü molla ideyası neyi əhat edir? Bir yerde bir molla olmalıdır esas. İki molla olanda müxalifət sayılır. Üç molla olanda partiya sayılır. Dört molla olanda parlament sayılır. Ona göre bunlar bir yerde iki molla, üç molla, dört molla yola gidebilmirler. Çünkü ortada bizneslerine zarar var. Ortada yaxşı pul kazanabilmirler. Boğazlarının lokmasına başkası ortak olur. Ona göre kiminse müsalman olması, kiminse la ilahe illallah'ı çağırması onlara sərf etmediğine göre, onların peyda olunduğu günden bu yana ona göre onlar istemirler kimse gelsin la ilahe illallah desin. Her namaz kılmak isteyen olanda onların başında bir düşünce fırlanır ki bu yakin ki molla olmak istəyir. Ona göre bunu bir tər edib uzaqlaşdırmaq lazımdır ki gəlib bizim biznesimize ortak olmasın. Əksine, onlar küfrü ve şirki yaymaq için insanların başını qataraq onlara bəzi vesileleri rahatlandırıblar. Ziyaratlara getmək için, pirlere getmək için elanlar vururlar bir ay, iki ay qabaq. Sanki insanları həccə veyahut ümrəyə götürürler Məkkəyə. Sizleri pirə aparırıq. Ne olacak? Pirə insanları bir avtobusda 40 nəfər, 50 nəfər mindirəcəklər, addım başına bir şey oxuyacaq. Ortada bir kasa gəzdirəcək, torba gəzdirəcək, nəzirlərinizi atın, yoxsa Allah sizin pirinizi qəbul eləməz. 2 kilometrede bir, 2 kuplet şey oxuyacaq, ortada torba fırlanacaq ki bunu doldursunlar. Bəzi mollalar, qardaşlar, həqiqəti bilməniz lazımdır. Bəzi tövbə etmiş mollalar bunu danışıb ki, buna müşahid olublar ki, deyir, getməzdən qabaq gedib pirdə oturanlarla dağavur, əlaqə qurublar ki, sənə bir maşın adam gətirəcəm, onlara xeyli pul tökəcəklər sənə, yarıya da, yarı-yarıya işləyək. Eğer razı olmasa, deyir, sən mənə atıram, başqa yerə aparacağım onda bunları. Və ortada müzakirələr gedir. Ortada müzakirələr gedir, 30% sən götür, 70% mən, 50% sən götür, 50% sən. Ortada çöp atırlar ara bir ki, kim nəyi götürəsidir. Çünki ortada hədəf din deyil. Ortada hədəf fırıldaqçılıqdır. Möhtərəm qardaşlar, müsəlman ölkələrin birində bir qəribə hadisə olur. Müslüman ülkelerin birinde bir gelbe hadise olur ve bazı megalelerde, jurnallarda, gazetelerde bu yazılır. Meşhur bir Müslüman ülkesinde büyük bir pir olur. Ömrü kısa olan, kadimi bir pir değil. Lakin bu pir bazen gazetelerde, bazen jurnallarda, televizyonda reklam olunur. 50 il, 40 il arasında veyahut da bundan daha az bir müddette olmuş. Belki de 20 il, bunu tam hatırlamıram. Yeni bir pir tikilir. Ve bu pirin iddia olunur ki içinde defn olunmuş adam Allah'ın övlelerinden biridir. Ve bu pire girmek için pirin gireceğinde bir lövhe asıblar pire girmeyin şartları. Birincisi, etiqat etmelisin ki bu Allah'ın seçtiği övliyadır, onun ziyaretine gelmişsin. İkincisi, qusullu olmalısan ve dəstəmazlı olmalısan. Üçüncüsü, girmek için niyet etmelisin. Dördüncüsü, sağ ayağından girmelisin. Beşincisi, ne bileyim, girende haradansa öpmelisin.
altıncısı el çekmelisin, üz çekmelisin, oradan çıkanda sanki maşın remontundan çıkmışsan, temiz toz torpağı içinde çıkırsan. Müeyyen şartlarda olmuş bir pir reklam olunur. Yol kenarında olur. Gelirler pul salırlar, nəzir salırlar. Ve bu gece günüz işleyir. Bir günsü devletdə yol proyekti tökülür ve pir yolun düz ortasına düşür. Gəlir hökumət deyir ki, pir sahibini çağırır, deyir ki, bəlkə bu piri başqa yerə kökürə, yaxın bir yerə və devlet öz öhdəsini alır ki, iki bu qat, iki bu gözəllikdə, iki bu böyüklükdə həmin pirdən tikəcək öz çotuna. Nəinki pir sahibi razı qalsın. Bu tərəddüd eləyir, tərəddüd eləyir, tərəddüd eləyir. Olmaz. Bu da yatan böyük bir zatdır. Böyük bir ibadət əhlidir. Ömrünü səcdədə keçirmiş bir insandır. Biz onun qəbrini eşə bilməzik. Nə isə sonunda bunu böyük bir pulla qani edirlər ki, artıq qəbir daşınmalıdır başqa bir yaxın yerə. Bələdiyyə işçiləri gəlir. Qazıntı başlayır və qəbir açılır. Və hər insanları buraxmırlar ki, bir övliyanın cəsədi çıxmaq üzrədir. İnsanlar heyrətlə cəsədin çıxmasını gözləyirlər. Və hər adamı buraxmırlar. Müəyyən özəl adamlar və qoruyucular orada olur. Qəbri açırlar. Nə görsələr yaxşıdır? Bir eşək dəfn olunur. Bir eşək dəfn olunub, çürüyübdür, sümükləri qalıbdır. Bu şey rəsmi şəkildə bəzi informasiya vasitələrində insanlara təqdim olundu. Bununla bərabər, möhtərəm qardaşlar, bu elementar bir misaldır. Nəinki orada insan olmuş olsa belə, ən böyük insan olsa belə, övliyə olmuş olsa belə, Allahı qoyub da Allah yaradan bir məxluqata ibadət etmək, sərf etmək olar. Olmaz, möhtərəm qardaşlar. Nəzir edəcəksən yalnız Allaha, dua edəcəksən yalnız Allaha, ibadət edəcəksən yalnız Allaha, bütün ibadətlərin hamısına tək yeganə haqqı olan Allahdır. Nə peyğəmbərlər, nə sıddıqlar, nə şəhidlər, nə mələklər, heç bir Allahın yaratdığı məxluqa ibadətin hər hansı bir növü sərf olunmaz. Peyğəmbərlər ilə bunun üçün gəlir ki, bu şirkdən və xurafətlərdən insanları çəkindirsinlər. Allah kitabları buna görə nazil edib, möhtərəm qardaşlar. İhlasla.com saytı tərəfindən təqdim olundu.